Hardayam? Sultepe Çiçək qəsəbəsində bir dənə 23.300 manata təcili yağışlı havada təcili bir dənə ev çıxır. Həqiqətən də bağda var ayrıca. Bütün köçkləri hamısı var. Yəni bu qiymətə idealdır. 3 sot yarım içərisində 23.300-ə köçkləri olan yaşayışlı ev harda var? Heç yanda yoxdur. Bir dənə də ev içərisindən tanış eləyəcəm. Yəni bu qiymətə bax, zaboruna bax. Zabor torpaq qarışığı məncə elə bu qədər pul töküb evin üstünə. Yəni bu qiymətə görə ideal qiymətdir. Baxın, üstündə üzüm təhəngləri qalıb, su basenasıdır. Baxın, həyət bacası çox genişdir də, yəni çox böyükdür. Yəni bura bax, çox böyük həyəti var. Yəni bu qiymətə ideal qiymətə. Sultəbə Çiçək deməli hökumət dairəsindən qalxdın, Xocasənin binaları var. Bu orada yerləşir yeri. Buradan içərisidir. Bax bir dənə burada böyük zalı var. Həqiqətən çox böyükdür. Yəni bu qiymətə görə idealın idealıdır da. Yəni belə qiymətə bu boyda həyətdən Xocasən binalarına gedən yolda hökumətdən qalxırsan Xocasən binalarına. Bu yolda belə qiymətə çətin ev taparsan. Bir dənə burada ustasının otaq elə, ustasının evi elə. Burada da bir dənə mətbəxdir. Yəni qoşa daşdır, pəncərə raşatkalarına qədər var. Baxın, qoşa daşdır. Çıxaq indi o birisi otaqları da göstərim. Burada hamam sanuzeldə o təmirsizdir. Bir dənə burada böyük otağı var. Yataq otağı eləyə bilərsən. Bu da təmirsizdir. Baxın, artırıb plastik pəncərələr, təzə pəncərələrdir. Yəni əlaqə saxlayın, bu qiymətə idealdır. Sağ olun.